Pensiyaların indeksləşdirilməsindən sonra ən çox verilən suallardan biri də qulluq stajına görə əlavələrlə pensiya təyin edilmiş şəxslərin bu imkandan yararlana bilib-bilməməsi ilə bağlıdır. Qeyd edək ki, söhbət daha çox pensiyaya çıxmış hərbçilər, hüquq-mühafizə orqanlarının əməkdaşları, dövlət qulluqçularından gedir. Hazırda bu kateqoriya üzrə vətəndaşlarımızın sayı 99 min nəfərdir. Daha çox da suallar pensiyaya çıxmış hərbçilərin pensiyaların indeksləşdirilməsi və pensiyaların artıb batmaması ilə bağlı olub. Xəzər Xəbər xəbər verir ki, bu barədə Milli Məclisin deputatı Vüqar Bayramov Facebook səhifəsində paylaşım edib. Deputat qeyd edib ki, əmək pensiyaları haqqında qanuna uyğun olaraq bu kateqoriyadan olan pensiyaçıların pensiyaları sığorta prinsipindən kənar formalaşdığı üçün indeksləşdirmə onların pensiyalarının ümumi məbləğinə aid edilmir. Bununla belə Azərbaycan Prezidentinin imzaladığı əmək pensiyaçılarının sosial müdafiəsi sahəsində əlavə tədbirlər haqqında sərəncam bu şəxslərə də 2022-ci ildə dövlət dəstəyinin göstərilməsinə və ümumi pensiya məbləğlərinin hər il artırılmasına imkan yaradacaq. Belə ki, yeni sərəncam cənab Prezident tərəfindən Nazirlər Kabinetinə bu kateqoriyadan olan pensiyaçıların pensiyalarının indeksləşdirilməklə artırılması, habelə 2022-ci il üzrə maddi dəstəyin göstərilməsinə dair təkliflərinin bir ay müddətində təqdim edilməsi tapşırılıb. Bu isə o deməkdir ki, Nazirlər Kabineti bu kateqoriyadan olan vətəndaşlarımızın pensiyalarının indeksləşdirilməklə artırılması, habelə 2022-ci il üzrə maddi dəstəyin göstərilməsinə dair təkliflərini martın 8-nədək dövlət başçısına təqdim edəcək. Deməli, qısa zamanda pensiyaya çıxmış hərbçilərin, o cümlədən hüquq-mühafizə orqanlarının əməkdaşları, dövlət qulluqçularının da pensiyalarında artımlar olmaqla 2022-ci ildə maddi yardım ala biləcəklər deyə deputat bildirib. Maraqlıdır ki, hələ birinci Ermənistan-Azərbaycan müharibəsindən itkin düşmüş 4000-ə yaxın Azərbaycanlı barədə hər hansı məlumatı təqdim etmək üçün Ermənistanın 30 il gözləməyinin səbəbi nə olub. FZX Xəbər Azın xəbərinə görə, bunu Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva Ermənistanın baş naziri Nikol Paşinyan ölkə parlamentində çıxışı zamanı. Son bir il ərzində hələ birinci müharibədən itkin düşmüş 108 Azərbaycanlının qalıqlarının Azərbaycan tərəfinə verilməsinə dair açıqlamasına münasibət bildirərkən deyib, bununla bağlı indiyədək Ermənistan hökuməti tərəfindən hər hansı açıqlama verilməsə də 30 ildən sonra itkin düşmüş minlərlə Azərbaycanlıdan cəmi 108 nəfərin qalıqlarının verilməsinin səbəbləri sırasında əlbəttə azad olmuş ərazilərimizdə Azərbaycanlıların kütləvi məzarlıqlarının aşkar edilməsi və dəlillərin beynəlxalq ictimaiyyətə təqdim edilməsi yer alır. Xatırlatmaq istərdik ki, Azərbaycan 44 günlük müharibədən dərhal sonra heç bir qarşılıq gözləmədi və hələ birinci Ermənistan-Azərbaycan müharibəsindən itkin düşmüş minlərlə azərbaycanlı haqqında Ermənistan tərəfindən hər hansı məlumat verilmədiyi bir halda 1700-dən çox erməni hərbçisinin cəsədini humanizm prinsiplərindən çıxış edərək qarşı tərəfə təhvil verib. Qeyd etmək istərdik ki, Azərbaycan tərəfi itkin düşmüş şəxslərlə bağlı məsələni prioritet olaraq gündəlikdə saxlayır və hələ də taleyi barədə hər hansı məlumat olmayan 3700-dən çox azərbaycanlı barədə. O cümlədən kütləvi məzarlıqların yerinin müəyyən olunması üçün bu məsələdə bilavasitə məsuliyyət daşıyan Ermənistan tərəfinin növbəti 30 il susqunluğuna icazə verməyəcək Xarici İşlər Nazirliyi rəsmisi vurğulayıb. Azərbaycanda fevralın 11-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən publika aza verilən məlumata əsasən, Bakıda və Abşeron yarımadasında arabir yağış yağacağı səhər kəsiləcəyi, gündüz əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi günün ikinci yarısında cənub-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 2-5 dərəcə isti, gündüz 7-9 dərəcə isti, Bakıda gecə 3-5 dərəcə isti, gündüz 6-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 766 mm civə sütunundan 771 mm civə sütununa yüksələcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında arabir yağıntılı olacağı, bəzi yerlərdə qar yağacağı, gündüz tədricən kəsiləcəyi gözlənilir. Gecə və səhər saatlarında duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1-6 dərəcə isti, gündüz 7-12 dərəcə isti, dağlarda 3-8 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə 14 dərəcədək şaxta, gündüz 0-3 dərəcə şaxta olacaq. Prezident İlham Əliyev sərəncam imzalayıb. Sərəncamda deyilir, Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 23-cü və 32-ci bəndlərini rəhbər tutaraq qərar alıram. 1.
Azərbaycan Respublikasının 2020-ci il sentyabrın 27-sindən noyabrın 10-una dək olan dövrdə vətən müharibəsində iştirak etmiş aparılan döyüş əməliyyatlarının uğurla nəticələnməsinə töhfə vermiş Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçuları və mülki işçiləri. Habelə ön cəbhədə fədakarlıq göstərmiş mərkəzi və yerli icra hakimiyyəti orqanlarının Azərbaycan Respublikası Prezidentinin yaratdığı publik hüquqi şəxslərin və dövlətə məxsus digər hüquqi şəxslərin əməkdaşları və mülki işçiləri vətən müharibəsi iştirakçısı medalı ilə edilsinler. 2. Bu sərəncamın birinci hissəsində göstərilən şəxsləri vətən müharibəsi iştirakçısı medalı ilə təltif etmək səlahiyyəti Azərbaycan Respublikasının baş nazirinə verilsin. 3. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamın birinci hissəsinə uyğun olaraq vətən müharibəsi iştirakçılarının siyasını aşağıdakılar nəzərə alınmaqla müəyyən etsin. Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda döyüş əməliyyatlarında iştirak etmiş şəxslərə müharibə veteranı adını verilməsi ilə bağlı tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin 2021-ci il 29 dekabr tarixli 3088 nömrəli sərəncamının birinci hissəsinə əsasən müharibə veteranı adı verilmiş şəxslərin siyası. Əməkdaşları və mülki işçiləri ön cəbhədə fədakarlıq göstərmiş digər mərkəzi habelə yerli icra hakimiyyəti orqanlarının eləcə də Azərbaycan Respublikası Prezidentinin yaratdığı publik hüquqi şəxslərin və dövlətə məxsus digər hüquqi şəxslərin təqdim etdiyi məlumatla. 3.2. Bu sərəncamdan irəli gələn məsələləri həll etsin. Bu il yanvarın 1-dən bəri Azərbaycanda minimum əmək pensiyası artıb. Həmin tarixədək ölkədə ən aşağı əmək pensiyası 200 manat idisə, indən belə o rəqəm 240 manata yüksəlib. Düzdür, artım yalnız indiyədək 240 manatdan az pensiya alanlara şamil edilib. Pensiyacı həmin tarixədək tutalım 200 manat alırdısa, 40 manat, 230 manat alırdısa cəmi 10 manat məbləğində pensiya artımından yararlanacaq. Rəsmi açıqlamada bildirilirdi ki, əmək pensiyalarının minimum məbləğindəki artım toplam 44 min pensiyacını əhatə edəcək. Ölkədə əmək pensiyası alanların toplam sayı ötən ilin sonlarında 716 min nəfər olub. İşin qəribə yanı oldu ki, minimum pensiyanın artırılması heç də hər kəs üçün sevindirici xəbər deyil. Axı minimum pensiya məbləğinin artırılması həm də pensiyaya çıxa bilmək üçün tələb edilən kapital məbləğinin artması deməkdir. Əmək pensiyaları haqqında qanuna görə Azərbaycan vətəndaşı pensiya hüququ əldə etməkdən ötürü bir çox tələbə cavab verməlidir. Bu tələblərdən biri yaşla bağlıdır. Hazırda Azərbaycanda kişilərin pensiya yaşı 65-dir. 2017-ci ildə qəbul edilən qərara görə qadınların da pensiya yaşı 60-dan 65-ə çatdırılacaq, ancaq mərhələli şəkildə. Belə ki, qadınların yaş həddi 2017-ci il iyulun 1-dən 2027-ci il iyulun 1-nə dək hər il 6 ay artırılır. Hazırda ölkədə qadınların pensiya yaşı 63-dür. Burada bir diqqət çəkən məqam da odur ki, ölkədə pensiya yaşına dək sağ qalmaq getdikcə çətinləşir. Rəsmi rəqəmlərə görə Azərbaycanda kişilər arasında vəfat edənlərin təxminən yarısı, qadınlar arasındasa təxminən 3-də 1-i pensiya yaşına çatmadan dünyaya gözlərini yumur. Bəzi hallarda Azərbaycanda heç 65 il yaşamaq da pensiya almağa yetərli deyil. Qanunvericiliyə görə Azərbaycanda pensiya yaşına çatan vətəndaş yalnız topladığı pensiya kapitalı pensiya təminatına imkan verərsə, stajdan asılı olmadan əmək pensiyası almaq hüququ qazanır. Pensiya yaşına çatan şəxsin 25 il rəsmi iş stajı varsa, o pensiya kapitalına baxmadan da pensiya almaq hüququ əldə edə bilir. Minimum pensiya kapitalı ölkədəki minimum pensiya məbləğinin 144 aya vurulması ilə hesablanır. Bu ilin əvvəlinə dək ölkədə minimum pensiyanın məbləği 200 manat olduğundan tələb edilən minimum pensiya kapitalı 28.800 manat idi. Minimum pensiya 240 manata yüksəldiyindən dolayısıyla pensiya təminatına imkan verən minimum pensiya kapitalı da 34.560 manata yüksəlib. Başqa deyimlə 5.760 manat və ya 20% artıb. Azərbaycanda rəsmi şəxslər tez-tez kölgə iqtisadiyyatının və qeyri-rəsmi məşğulluğun böyük həcminə dair açıqlamalar verir. Rəsmi ritorikada tez-tez bu problemi aradan qaldırmaq üçün islahat aparıldığı deyilir. Əslinə baxanda isə ölkədə qeyri-rəsmi məşğulluq səviyyəsinin yüksəkliyi el hökumətin təklif etdiyi pensiya sistemindən də qaynaqlanır. Pensiyaya çıxmağa imkan verən pensiya kapitalı məbləğinin hər an artma ehtimalı rəsmi müqabili olmadan çalışdırılan şəxslərin rəsmiləşmə tələb etməsinə heç bir gərəkçə yaratmır. Hazırda ölkədəki bütün məşğul əhalinin yalnız 3-də 1 bölümü rəsmi əmək müqabiləsi və əmək haqqı ilə çalışır. Rusiya və Belarus kimi keçmiş Sovet Respublikalarında bu göstərici 93-96%-dir. Avropa Birliyi ölkələrində həmin göstərici 85, Mərkəzi Avropa və Baltik boyu ölkələrdə 82, Türkiyədə 69, Gürcüstanda isə 50% civarındadır. Bəs pensiya kapitalını toplaya bilməyənlər. Azərbaycan qanunlarına görə 25 il iş stajı və minimum pensiya kapitalı olmayan şəxslərə pensiya yaşına çatanda yalnız qocalıq müavinəti təyin edilir.
Həmin müavinətin məbləği bu ildən 130 manatdan 180 manata yüksəldilib. Ölkədə yaşa görə sosial müavinət alan vətəndaşların sayı ilk dəfə ötən il 100 min nəfəri ödüb. 2017-ci ildə, yəni pensiya yaşı yüksəldilənə dək bu sayı cəmi 17 min nəfər idi. Toplam pensiyaçı sayına gəlincə ötən ilin rəqəmlərinə görə ölkədə yaşa görə 716 min nəfər pensiya alır. Təkcə 2021-ci ildə pensiyaçıların sayı 26 min nəfər azalıb. 2010-cu ildən bəri ölkədə yaşa görə pensiya alanların sayında ardıcıl azalma gözə çarpıb. 10 il öncə əmək pensiyaçılarının sayı 859 min nəfər idi. Ötən ilin sonunda yaşa görə pensiya alanların orta aylıq pensiya məbləği 331 manat olub. Beynəlxalq Əmək Təşkilatının açıqladığı Qlobal Sosial Müdafiəyə Dair hesabatında da Azərbaycandakı pensiya məsələsi ayrıca vurgulanıb. Orada qeyd edilib ki, son illərdə pensiya yaşına çatmış yaşlı əhalinin pensiya ilə əhatə səviyyəsi kəskin şəkildə aşağı düşüb və bu ciddi problem sayılmalıdır. Səbəb kimi hökumətin sığorta əsaslı pensiya sisteminə dair tələbləri ciddi şəkildə sərtləşdirdiyi göstərilir. Həmin sərtləşdirmələr rəsmi məşğulluğun əhatə dairəsini elə də genişləndirməyib. Nəticədə uyğun yaşa çatan yaşlı insanlar pensiya hüququndan məhrum qalır və əvəzində hökumət onlara daha aşağı məbləğlərlə ifadə olunan qocalıq müavinəti təklif edir. Maliyyə Nazirliyinin Dövlət Maliyyə Nəzarəti Xidməti ümumilikdə 144 nəzarət obyektində apardığı tədbirlər nəticəsində 103,6 milyon manat məbləğində artıb və əsasız ödənişlərə yol verilməsini aşkar edib. Publika az bu barədə Nazirliyə istinadən xəbər verir. Məlumata görə nəzarət tədbirlərinin 59-u Dövlət Xidmətinin iş planına əsasən 77-si Respublika Baş Prokurorluğunun və Dövlət Təhlükəsizlik Xidmətinin qərar və məktublarına 8-i isə vətəndaş müraciətləri üzrə Mərkəzi İcra Hakimiyyəti orqanlarında, onların tabeli qurumlarında, dövlətə məxsus hüquqi şəxslərdə və bələdiyyə orqanlarında aparılıb. Bidəsuvar, Cəlilabad və Şəmkir rayon icra hakimiyyətlərində və tabeli qurumlarında aparılan nəzarət tədbirləri nəticəsində inzibati binalarda həmin rayon ərazilərindəki avtomobil yollarında təmir tikinti işlərinin həcmlərinin sənədləşmələrdə artırılması, büdcə təşkilatları tərəfindən vəsaitin köçürülməsinə baxmayaraq material qiymətlilərinin alınmaması, binaların qızdırılması üçün dizel yanacağının alınmasına ayrılmış vəsaitin mənimsənilməsi halları müəyyən olunub. Həmçinin adı çəkilən icra hakimiyyətləri başçılarının aparatlarına maddi təminatı zəif olan sakinlərə yardımların verilməsi məqsədi ilə ayrılmış vəsaitlərin habelə müvəqqəti işə qəbul edilən işçilərə müvafiq iş və ya xidmətləri yerinə yetirmədikləri halda adlarına hesablanaraq ödənilmiş vəsaitlərin aidiyyəti rayon icra hakimiyyətinin məsul şəxsləri tərəfindən geri alındığı və bu kimi digər hallara yol verildiyi, bununla da büdcə vəsaitinin təyinatından yayındırıldığı aşkar edilib. Mədəniyyət Nazirliyində aparılan nəzarət tədbirləri zamanı bir neçə müəssisə və təşkilata qabaqcadan ödənilmiş vəsaitlərin müqabilində material qiymətlilərinin alınmaması və xidmətlərin yerinə yetirilməsinə dair təsdiq edici sənədlərin olmaması, həmçinin bir xidmətin yerinə yetirilməsinə dair sənədləşmə aparılmaqla xeyli məbləğdə artıq vəsaitin podratçı şirkətinin hesabına köçürülməsi, Nazirliyin təbəçiliyində olan mədəniyyət obyektlərinə satın alınaraq təhvil verilməsi nəzərdə tutulan material qiymətlilərinin xeyli hissəsinin həmin obyektlərə ümumiyyətlə verilməməsi və onların balansa qəbul edilməməsi nəticəsində büdcə vəsaitlərinin Mədəniyyət Nazirliyinin vəzifəli şəxsləri tərəfindən təyinatından yayındırıldığı müəyyən edilib. Mədəniyyət Nazirliyinin əməkdaşlarının yerinə yetirdiyi sənədləşdirilmiş bəzi xidmətlərlə bağlı aidiyyəti işçilər izahatlar təqdim edərək həmin xidmətlərin faktiki olaraq yerinə yetirilmədiyini və bu xidmətlərə görə özəl qurumlara köçürülən vəsaitlərin nağdlaşdırılaraq Nazirliyin məsul şəxslərinə verildiyini, sənədlərə isə tapşırıq əsasında imza etdiklərini bildiriblər. Mədəniyyət Nazirliyinin sifarişləri əsasında təbəçiliyindəki mədəniyyət obyektlərində təmir tikinti işlərinin aparılmasına dair sənədlərin yoxlanılması zamanı isə işlərin həcminin əsassız olaraq şişirdildiyi və podratçı şirkətlərə real iş həcmlərinin dəyərinin artıq böyük məbləğdə büdcə vəsaitinin köçürüldüyü aşkar edilib. Xarici İşlər Nazirliyində aparılan nəzarət tədbirləri nəticəsində dövlət büdcəsində dəftərxana və təsərrüfat mallarının alınması üçün nəzərdə tutulmuş vəsaitin satıcı təşkilatlarının hesablarına köçürülməsinə baxmayaraq, həmin malların habelə mətbəə blanklarının bir hissəsinin faktiki olaraq alınmadığı aşkar olunub. Həmçinin sözü gedən nazirlikdə istifadə olunan kompüter avadanlığı və texniki vasitələr üçün ehtiyat hissələrinin habelə hədiyyə və suvenirlərin alınması məqsədi ilə köçürülmüş vəsaitin müqabilində həmin material qiymətlilərinin xeyli hissəsinin faktiki olaraq alınmadığı, bankdan çıxarılaraq nazirliyin kasasına mədaxil edilən büdcə vəsaitinin bir hissəsinin xərclənməsinə dair sənəd olmadığı halda isə məxaric edilməsi yolu ilə əsassız xərcləndiyi müəyyənləşib.
Azərbaycanın Yordaniyadakı səfirliyində aparılan nəzarət tədbiri ilə səfirlikdə mövcud qaydalara zidd olaraq icra haqqı və kommunal xidmətlər üçün vəsaitin faktiki dəyərinin artıq rəsmiləşdirilməsi və ödənilməsi xidməti zərurət adı ilə hədiyyələrin təqdim edilməsinin müvafiq qaydada sənədləşdirilmədiyi aşkar edilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mərkəzi aparatında və onun tabeliyində olan 28 qurumda əlillərin sağlamlıq imkanları məhdud uşaqların, müharibə veteranlarının və şəhid ailələrinin sanatar kurort müəssisələrinə göndərilməsi üçün köçürülmüş vəsaitin bir hissəsinin həmin müəssisələrin rəhbərləri tərəfindən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sabiq rəhbər işçilərinə qaytarılması sosial obyektləri və imtiyazlı şəxslərə fərdi yaşayış evlərinin tikintisində işlərin həcmlərinin artırılması yolu ilə podratçı təşkilatlara artıq vəsaitin ödənilməsi Nazirliyin müvafiq qurumları tərəfindən tətbiq edilən böyük məbləğdə inzibati cərimələrin ödənilməsinin təmin edilməməsi, struktur bölmələr tərəfindən təyin olunmuş pensiya, sosial təminat və təqaüd işləri üzrə pensiya, təqaüd və müavinətlərin artıq hesablanması və ödənilməsi halları aşkar olunub. Həmçinin pensiya, müavinət və təqaüd alan şəxslərin vəfat etdiyi halda onların adlarını ödənişlərin uzun müddət davam etdirilməsi, xeyli sayda şəxsə eyni dövr üçün həm əlilliyə, həm də ailə başçısını itirməsinə görə müavinət və əmək pensiyalarının ödənilməsi, pensiya təyinatı aparılarkən iş stajının bilərəkdən artıq göstərilməsi, işsizlik müavinətlərinin hesablanması qaydalarının pozulması və müavinət təyin olunmuş həmin şəxslərin bundan xəbərsiz olmaları, çoxlu sayda vətəndaşa işsizlik müavinətinin verilməsi kimi nöqsanlar aşkar olunmaqla xeyli məbləğdə və saytın təyinatından yayındırıldığı müəyyən edilib. Təhsil Nazirliyinin Kəlbəcər rayon təhsil şöbəsində sinif komplektlərinin artıq saxlanıldığı müəllimlər tərəfindən sinif jurnallarında dərslərin keçirilməsi barədə qeydlər olmadığı, habelə məktəblərdə sinif otaqlarının sayı imkan vermədiyi halda dərslərin keçirilməsi adı ilə müəllimlərə əmək haqqı ödənildiyi aşkar olunub. Tibbi ərazi bölmələrini idarə etmə birliyi publik hüquqi şəxsin Qusar və Ağdam rayonlarının mərkəzi xəstəxanalarında aparılan nəzarət tədbirləri zamanı icbari tibbi sığorta üzrə xidmətlər zərfinə daxil olmayan tibbi xidmətlərdən daxil olan vəsaitin xəstəxananın kassasına mədaxil edilmədiyi, cari və əsaslı təmir işlərinin həcmlərinin artırıldığı və podratçı təşkilatlara artıq büdcə vəsaitinin ödənildiyi, işə davamiyyəti olmayan, yəni faktiki olaraq işləməyən işçilərə, o cümlədən həkimlərə əsassız olaraq uzun müddət əmək haqqı verildiyi, imtiyazlı xəstələr üçün aptek bölməsi tərəfindən tərtib edilmiş hesabatlarda qiyməti daha yüksək olan dərmanların miqdarının həkim reseptlərində çox göstərildiyi və bu kimi nöqsanlar nəticəsində büdcə vəsaitinin artıq xərcləndiyi müəyyən edilib. Azərxalç ASİC-də aparılan nəzarət tədbiri üzrə cəmiyyətin müvafiq müəssisələrdən satın aldığı iplik xammalın vahidinin qiymətinin digər müəssisələrin təklif etdiyi eyni keyfiyyətli iplik xammalın qiymətindən çox yüksək olması, tikinti işlərində istifadə edilən materialların qiymətlərinin bazar dəyərindən çox göstərilməsi cəmiyyətin 20 rayonda xalça toxuma imalatxanasının, yun tədarükü məntəqələrinin və yun əyirici boyaq fabrikinin tikintisində iş həcmlərinin şişirdildiyi və bu yolla podratçı təşkilatlara xeyli məbləğdə artıq vəsaitin ödənildiyi aşkarlanıb. Yevlax rayonunun Aran bələdiyyəsində kassadan nağd pulun əsassız olaraq məxaricə silindiyi icarəyə verilmiş bələdiyyə torpaqlarından toplanmış icarə haqlarının bələdiyyənin hesabına mədaxil olunmadığı və təyinatından yayındırıldığı müəyyən edilib. Nəzarət tədbirləri zamanı müxtəlif obyektlərdə nöqsanlara yol vermiş vəzifəli şəxslər barəsində Maliyyə Nazirliyi tərəfindən baxılan inzibati xətalar haqqında işlərə dair sənədlər və onların tərtib olunması qaydalarına uyğun olaraq müvafiq protokollar tərtib edilib. İnzibati xətalar məcəlləsinin 410.1-ci və 410.2-ci maddələrində nəzərdə tutulmuş inzibati xətalar törətdiklərinə görə 108 nəfər vəzifəli şəxsi 82 min manat məbləğində cərimələr tətbiq edilməklə dövlət büdcəsinə ödənilməsi təmin olunub. Hesabat dövründə aparılmış nəzarət tədbirləri nəticəsində aşkar olunmuş nöqsanların aradan qaldırılması və digər təşkilatlarda bu cür hallara yol verilməsinin qarşısının alınması məqsədilə, habelə təqsirkar vəzifəli şəxslər barədə tədbirlər görülməsi üçün həmin təşkilatların tabe olduqları mərkəzi icra hakimiyyətlərinə, müvafiq yerli icra hakimiyyətlərinə və maliyyə orqanlarına məktublar göndərilib. Nəzarət tədbirləri üzrə artıq və əsassız ödənilmiş vəsaitləri məsul vəzifəli şəxslər dövlət büdcəsinə ödəyərək bərpa edilmiş prokurorluq və hüquq-mühafizə orqanlarının qərarlarına əsasən aparılan nəzarət tədbirləri ilə aşkar edilən artıq və əsassız ödənişlərin bir hissəsi ibtidai istintaq zamanı təqsirkar şəxslərin nağd qaydada dövlət büdcəsinə ödəməklə bərpa edilmiş qalan hissəsinin bərpası isə məhkəmə qərarlarına əsasən təqsirkar şəxslərin əmlaklarına yönəldilməklə hazırda davam etdirilir. Xaricdən idxal edilən avtomobillərdə 5% civarında bahalaşma müşahidə edilir. Bunu açıqlamasında nəqliyyat məsələləri üzrə ekspert Eldəniz Cəfəri deyib.
Ekspert qiymətində bahalaşma müşahidə edilən avtomobilləri aşağıdakı kimi təsnifatlaşdırıb. Bahalaşmasının əsas səbəbi qlobal proseslərdir. Daşınma logistika sahəsində xidmətlərin qiyməti artdığı üçün avtomobillərin qiyməti yüksəlir. Ölkəmizə idxal olunan mühərrik həcmi böyük olan avtomobillərə tətbiq olunan aksiz vergisi artırılıb. Bu da istər istəməz istehsalçıların qiymətləri yüksəltməsi ilə nəticələnir. Bazarda ümumi bahalaşma 5-10% civarında müşahidə edilməkdədir. Bununla bərabər yanvar ayında dekabra nisbətdə ölkədə 20% daha çox avtomobil satılıb. Ekspert qiymətlərin dəyişəcəyi vaxtla bağlı məsələyə də aydınlıq gətirib, qiymətlərin kəskin ucuzlaşacağı ehtimalı yoxdur. Lakin yaxın aylar ərzində avtomobillərin qiymətinin bahalaşması da gözlənilən deyil. May ayına dək bazarda qiymətlər stabil olaraq qalacaq. May ayından sonra isə qiymətlərdə dəyişikliyin olması gözlənilə bilər. Qarabağın işğaldan azad edilməsindən sonra orada bərpa quruculuq işlərinə həmçinin yeni layihələrə start verilib. Xəzər Xəbər xəbər verir ki, işğaldan azad edilən ərazilərdə işləmək istəyənlər artıq müraciət edə bilərlər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin istifadəyə verdiyi məşğulluq alt sistemində gənclər işğaldan azad edilən ərazilər üzrə boş vakansiyalar üzrə müraciət edə bilərlər. Çalışmaq istəyənlər Sosial Az portalına daxil olaraq iş axtaran kimi qeydiyyata düşəcək. Dövlət Məşğulluq Agentliyinin şöbə müdiri Vüqar İmanov bildirib ki, əsasən tikinti sahələri üzrə boş iş yerləri kifayət qədər çoxdur. Zəngilan, Füzuli və Cəbrayılda mühəndis və buna oxşar vəzifələr mövcuddur. Boş iş yerlərinə baxılma müddəti isə işə götürən tərəfindən 5 gün ərzində baxılmalıdır. Qeyd edək ki, vakansiyalar barədə məlumat əldə etmək istəyən şəxslər əraziləri üzrə məşğulluq filiallarına və dost mərkəzlərinə yaxınlaşa bilər. '90-cı illərin Qarabağ müharibəsi zamanı daha dəqiq 1993-cü il dekabrın 30-undan 31-nə keçən gecə Ağcabədi istiqamətində keçirilməsi planlaşdırılan, lakin bir gün gecikmə ilə baş tutan və uğursuzluqla nəticələnən Çeyldağ əməliyyatının detalları üzə çıxıb. Respublika Hərbi Prokurorluğunun sabiq xüsusilə mühüm işlər üzrə böyük müstəntiqi Kamal Əliyev Kriminal Qafqaz azı cinayət işinin istintaqı barədə arayış göndərib. Kamal Əliyev sənədə qeyd edib ki, həmin vaxt silahlı qüvvələrin baş qərargah rəisi olan Nəcməddin Sadıqovun əmri ilə əməliyyat bir gün təxirə salınıb. Nəticədə 82 azərbaycanlı hərbçi tələyə salınaraq öldürülüb və yetkin düşüb. Kamal Əliyev bildirir ki, istintaq zamanı əslində Nəcməddin Sadıqovun yazdığı raportun yalan olduğu üzə çıxıb. Müstəntiq 1994-cü ildə Nəcməddin Sadıqov, Elbrus Orucov, Vasiq Aleksandr Petroviç və digərləri barəsində dövlətə xəyanət və vəzifə səlahiyyətlərini aşma ittihamını irəli sürüb baş qərargah rəisi Nəcməddin Sadıqov və digərləri haqqında şübhəli şəxs qismində tutma protokolları tərtib edib onların müttəhim kimi cinayət məsuliyyətinə cəlb olunmaları barədə qərar qəbul etdi. Müstəntiq Kamal Əliyev daha sonra bildirib ki, Nəcməddin Sadıqovun həbsinə nail ola bilməsə də həmin olaylardan sonra Sadıqov Müdafiə Nazirliyinin əməliyyat, kəşfiyyat və xüsusi təyinatlı qüvvələrinə müdaxilə edən həmin strukturlardan informasiya alma imkanlarından məhrum edilib. Məsələ ilə bağlı Manşet AS sabiq baş qərargah rəisi general polkovnik Nəcməddin Sadıqovdan açıqlama alıb. O açıqlamasında yuxarıda qeyd edilən ittihamlarla bağlı bunları deyib: "Mən hal-hazırda çox məşğulam. Haqqımda yazılanları oxumuşam, xəbərim var. Hazırda bu barədə danışa bilmirəm. Üzr istəyirəm, məni narahat etməyin." Prezident İlham Əliyev əmək pensiyaçılarının sosial müdafiəsi sahəsində əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamla pensiya məbləği və eləcə də kapitalının indeksasiyası ilə yanaşı əmək pensiyaçılarına rüblük yardımların edilməsi nəzərdə tutulub. Belə ki, əmək pensiya məbləğləri 2021-ci ildəki orta aylıq məbləğinə, pensiya kapitalı isə illik inflyasiya səviyyəsinə indeksasiya olunacaq. Ötən il orta aylıq əmək haqqı 3,4% artıb, rəsmi inflyasiya səviyyəsi isə 6,7% olub. Bu barədə Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin üzvü Vüqar Bayramov bildirib. Onun sözlərinə görə indeksləşdirmə, yəni artımlar bütün növ əmək pensiyalarına şamil olunur. Əmək pensiyaları haqqında qanunun 4-cü maddəsinə əsasən əmək pensiyalarının 3 növü təsbit olunub. Bunlar yaşa görə əmək pensiyası, əlilliyə görə əmək pensiyası və ailə başçısını itirməyə görə əmək pensiyasıdır. Deməli, vətəndaşımız növündən asılı olmayaraq əmək pensiyası alırsa, onun pensiya məbləğinə artım hesablanacaq.
Millət vəkili qeyd edib ki, sənəddə əmək pensiyacılarının il ərzində yardımın nəzərdə tutulması həmin vətəndaşlarımızın sosial təminatının gücləndirilməsi baxımından vacib addımdır. Həmin vəsait rüblər üzrə bölünməklə pensiyacılara ödəniləcək və ilkin ödəniş fevral ayının pensiyaları ilə birgə veriləcək. Eyni zamanda yanvar ayı üçün nəzərdə tutulan indeksasiya artımı da fevral ayının pensiyası ilə birlikdə ödəniləcək. Bayramov bildirib ki, son sərəncamda nəzərdə tutulan yardım orta pensiya alan vətəndaşlarımızın pensiya məbləğlərində artımlara təsir göstərəcək. Belə ki, 250 manat pensiya alan vətəndaşımızın pensiya məbləğini aylıq olaraq orta hesabla 17 manata yaxın əlavə deməkdir. Bu, 250 manat pensiya alan vətəndaşımızın pensiya məbləğində 6,6% artım deməkdir. İndeksasiya faizini də nəzərə aldıqda bu 250 manat pensiya alan vətəndaşımızın pensiya məbləğinin son sərəncamla 10,0% artacağı anlamına gəlir. Nəzərdə tutulan yardım 300 manat pensiya alan vətəndaşımızın pensiya məbləğində isə 5,6% artım deməkdir. İndeksasiya faizini də nəzərə aldıqda bu 200 manat pensiya alan vətəndaşımızın pensiya məbləğinin 9% artmasıdır. Bayramov əlavə edib ki, sərəncam qulluq stajına görə əlavələrlə pensiya təyin edilmiş şəxsləri də əhatə edir. Belə ki, dövlət başçısı tərəfindən Nazirlər Kabinetinə bu kateqoriyadan olan pensiyacıların pensiyalarının indeksləşdirilməklə artırılması, habelə 2022-ci il üzrə maddi dəstəyin göstərilməsinə dair təkliflərini bir ay müddətində təqdim edilməsi tapşırılıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin məlumatına görə qulluq stajına görə əlavələrlə pensiya təyin edilmiş şəxslər 99 min nəfərdir və əsasən pensiyaya çıxmış hərbçilər, hüquq mühafizə orqanlarının əməkdaşları, dövlət qulluqçuları və s. ibarətdir. Yeni sərəncam isə bu şəxslərə də 2022-ci ildə dövlət dəstəyinin göstərilməsinə və ümumi pensiya məbləğlərinin hər il artırılmasına imkan yaradacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin hesablamalarına görə pensiyaların 2022-ci ilin əvvəlindən indeksləşdirilərək artırılması və maddi yardım verilməsi pensiyacıların 92%-ni və ya 1,1 milyon nəfəri əhatə edəcək və bu məqsədlər üçün il ərzində əlavə olaraq 352 milyon manat xərclənəcək.